Misir ehramları. Misir ehramları piramida formasında olan daş tikililərdir. İlk piramidalar pilləli formada olurdu. Onları məstəbə adlandırırdılar. Piramidalar qədim və orta şahlıq dövrü firavonları üçün sərdadə rol oynayırdı. Ən qədim piramidalar Sakarada yerləşirdi. İlk piramida firavun Cəsarənə xüsus olmuşdu. Memarı İmhotep idi. Bizim dövrümüzə çatmış ən məşhur piramidalar Gizada yerləşir. Gizə platousunda 3 böyük ehram var. Bunlar Kheops, Khefren və Mikerne məxsus piramidalardır. Kheops ehramı misir ehramlarının ən böyüyü hesab edilir. Qədim şahlıq dövründə inşa edilmişdi. Misir dövrümüzə gəlib çatmış dünyanın 7 möcüzəsindən biri hesab edilir. Xiyops piramidasının memarı heykəl olmuşdu. O Xiyopsun vaziri idi. Həmin Misir dovran bütün tikililərin idarəçisi adını daşıyırdı. Misir papiruslarında bu ehram haqqında heç bir məlumat verilmir. Yunan tarixçisi Herodot İlk dəfə öz qeydlərində bu eram haqqında məlumat vermişdi. Khop-Sehramı Axet Khufu, yəni Axetin fəqadı adlanırda, əhəng daşı və granit bloklardan tikilmişdi. Khop-Sehramı həcimlə və hündür hesab edilsə də, Firansnofru Meidum dağında da şurda 2 piramida tikdirmişdi. Bunlar sınıq piramida və çəhrai piramidaları idi. Onların ümumi həcmi 8.4 milyon tona bərabər olmuşdu. İlk öncə Seobs piramidasının üzəri ağ əhək daşı ilə üzlənmişdi. Onun yuxarı hissəsi Piramideon adlanan qızıl suyuna salıb boş daşlarla tərtib edilmişdi. Mısırlılar onu Bendena adlandırırdılar. Günəşin şüalarının təsirindən bu daş işıq saçırdı. Misirlilər bu şüavarı işıq saçan möcüzə adlandırırdılar. Onlar hesab edirdilər ki, Allah ora bütün şəfəqlərini bura yönəltmişdi. 1968-ci ildə Ərəblər Qahirəni qarəzetdilər və əhali yeni evlər tikmək üçün piramidanın üzünü çıxartmağa başladı. Hazırda Xeopps ehramının hündürlüyü 137 metrdə. İlk vaxtlar isə onun hündürlüyü 146,6 metr olmuşdu. Əsasının həcmi 5,3 hektardır.